Yox, belə qorxmur, sən nəmrəyə deyin da. Deputat Səyid Qursun rektora, rektor göndər məni bura. Sən rektorun nömrəsini bilir. Rektor tanıyır, mən rektorun nömrəsini bilmirəm, o yaxşı bilir rektorun nömrəsini. Yox, verdə sən öz nömrəmədə, mən rektoru görmədən ki, burada səni görürəm. Bacım, o sən geyən adamdır, rektora sən... Yox, səni görürəm, demə, rektoru görmədən ki, burada. Yox, səni görürəm mən burada. Aha, biz əmrə əmrə var. Nə əmrə tabirsən? Əmrə tabirsin əlində vərəqimdən gəlmir. Rektora, rektor gəlsin bura. Rektora, rektor gəlsin bura. Deyə müdürlər oturub institutda gəlir. Sözünüz var, universitetdə sözünüz var. Geçsin o dəşində sözün ora, nə qədər görür bura. Mənim nəyimə lazım, bana deyəsin. Sən nəyimə lazımdır, sən sakit otur. Rektor, rektorun döl bura. İnstitut bura qapı qoymayıb. İnstitut bura qapı qoymayıb. Amma sözdürən inistitut. Nəyəm, inistitut bura qapı. Sözdürən inistitut. O gün deyirsiniz icra hakimiyyəti sürdürür. Şimdi bilirsiniz. O gün deyirsiniz deyir. Dedilər icra hakimiyyəti sürdürür. Biz icra hakimiyyəti işçiləri deyil. İnstitutun işçiləri. İnstitutun da əlimdə kağızım məndə. İnstitutun deyəcək nə başlayam deyək ki, mənim kapımı burada qaçdırılır. Hepsi bizim xoşumuza gəlir bunu söyləmək. Mənə lazımdır diyor. Şərəm oldum da sen deyirsən. Mən onun böyüyü ilə danışıram, seninlə danışıram. O da elə mənim kimi işçilir. Mənlə 200 pillər dur. Sen ben 200 pille yukarıda koyuyordum. Ben görüm adresini, nömrəsini, ben sen neyleyim onu. Nerede şey yapayım, soğuşu, küt başını haklısın. Bak, bakırlar, o da kişi de sana tenlemek istiyor. Bu düz değil, öyle bir şey. Bizim, öyle bizim hoşumuz geldi. Siz bir rayonu tanıştınız. Ne yaşamacana gelecekler var, dostlarım var. Ya bu kutuyla böyle yaşı yaptık kendine. Neye gidiyorsun? Neye gidiyorsun? Cehenneme sürsünler. Siz görmüşsünüz, o arşın mağalarında bir öpüsot var. Başınız da köpacı diri, oku, okumaz. Bu senden onun gününe... Yok, o değilsen, sen de değilsen, jurnalist sen. Git benim hakkımı müdafiye ile de niye yenirsen? Ha, gelin sen, deyin, git beni, öldür de. Sakinler narazısılık edin. Bu insan yaşaya yaşaya burada. Hazır bir şey, bunu ilerler. Ağaçtan koymadılar ki. Çünkü yiyesi yok. Ağaç koymuş ya. Onun böyründəki qapını qoymuram söhməyə. Söhdün da, deyil. He, o padriyat qal olar. Yox, həmə sözməyəsdir da, qorxu sözməyəsdir. Qorxu qorxusda. Burada yaşayıb, böyründə söküb, bax, o... İndi mənə görmə dedim, niyə qanı qorxusunuz? O da söküləcək. Yox, bax, deyəm, püş çatmada biri düşdü, söyləyəsən, vallahi qanı söyləyəsən. Onu. İndi əhqanı da bax, söküləcək. Bunu sor da görək. İndi görək. Bax. Bax görək aspanı da görək. Gör görək. Aspanı korkusunda. Bir de birinci korkusu. Bak burada yaşıyor.